Günün xəbərləri. Əliyev məhkəmə tərkibinə etirazı baxılmamış saxlanıldı. Avropa İttifaqı Azərbaycan münasibətlərində demokratiya məsələləri əhəmiyyət kəsb edir. Naxçıvanda jurnalistlərən informasiya soğlanma məhəl qoyulmur. 90-lara görə işdən azadlandıqdan-dəkə daha yüksək rəhbərlik verilib. Beynəlxalq təmsilçiləri Azərbaycanda narkotikdən istifadənin artdığını bəyan edirlər. Yan var 21-də Bakı Apellyasiya Məhkəməsində hakim Mirpaşa Hüseynovun sədrliyi ilə gündəlik Azərbaycan və Real Azərbaycan qəzetlərinin baş redaktoru Ənla Fətliyə ibarəsində 6 il 2010-cu ildə da Qara Dağ rayon məhkəməsinə çıxarmış hökmdən verilmiş apellyasiya şikayətimiz və məhkəmə prosesi keçirildi. Prosesdə Əhməd Əfətullayev ilkin ola məhkəmənin tərkibinə etiraz etdim. Bakı Apellyasiya Məhkəməsinin mənim işimə baxan hazırki tərkibdən ibarət olan məhkəmə heyəti 5 noyabr 2010-cu il tarixində mənim baramda qanunsuz həbs qətimkan tədbir seçib və mənim fundamental hüquqlarımda olan təqsitsizliyi prezumsisiyasını pozublar. Bundan başqa Mehpəşa Hüseynov mənə və şuna əsərlə qarşı aqressiya nümayiş etdirib. O məni 101 min dollar qarşılığında zaminə buraxmayıb. Hətta Pez Nəzati adına olmaqla haqqında evdustoğu qərarını belə verməkdən imtina edib, deyə Fətullayev və Sələtənin əsaslandırdı. Təxminən yarım saatlıq müşahedədən dönən hakim Səvəsədətin baxılmamır saxlanması barədə qərarını elan etdi. Daha sonra prosesə yeni gəlbolan Məmlə Fətullayevin vəkil Anar Qasımov cinayətçi materiallarla tanış olmaq üçün ona vaxt verilməsi barədə vəsədət qaldırdı. Məhkəmə ikinci də müşahedə edərək vəkilin cinayət işinin 7 cilddən ibarət materialla tanış ola bilməsi üçün Prosesi 25 yanvar saat 15:00-da tənqidli ibadədə qərar verdi. Belə ki, Əynulla Fətullayev 2007-ci illə terrorla hədələmə və digər ittihamlarla 8 il 6 ay müddətində azaddan məhrmətmə cəzasına məhkum edilib. Lakin Avropa İnsan Hüquqları Məhkəməsi isə bu ilin aprelin 22-sində yuxarıda qeyd edilən cinayət işlərlə bağlı qərar qəbul etmişdi. Qərazda bildirilir ki, cinayətkar azadlığa buraxılmalı və Azərbaycan dövləti ona 17822 avro məbləğində təzminat ödəməlidir. Ali Məhkəmə Plenumu isə bu qərarı qismən təmir edib. Adila Hazredə jurnalist göndərmə narkotik ittihamla həbsə saxlanılır. Hazırda onun bu işlə bağlı verdiyi apellyasiya şikayətinə baxılır. 2010-cu ildə Avropa İttifaqı və Azərbaycan arasında Gənnin aləliyi və əsas azadlıqların təmin edilməsi sayəsində dialoqun intensivliyi artıb. Bu barədə Turan İnformasiya Agentliyi tərəfindən hazırlanmış hesabatda deyilir. Demokrasik Məruzə yanvarın 21-də Avropa İttifaqının şərq tərəfdaşlığı təşəbbüsü çərçivəsində Azərbaycanda əsas hüquq və azadlıqlar mövzusunda Azadlıq naminə Fridrik Nauman fondu Almaniya Marshall fondu tərəfindən təşkil edilmiş seminarda təqdim edilib. Ötən ilin payızından Turan Marshall fondunun dəstəyi ilə Avro inteqrasiyası informasiya dəstəyi layihəsini O cümlədə Avropa İttifaqı Azərbaycan münasibətlərinin təhlilinə həyata keçirir. Araştırma 5 əsas istiqamətdə əhatə edir: ümumi dialoq və islahatlar, ədalətli məhkəmə, azadlıqlar və tərkəssiz siyasi əməkdaşlıq, iqtisadi və sosial islahatlar, yoxsulluğun azadılması və sabit inkişaf, spesifik sahələrdə, o cümlədən nəqliyyat, energetika və ekologiya əsasında əməkdaşlıq, insanlar arasında əlaqələr. Araştırma təsdiq edib ki, Azərbaycan hökumətinin öhdəliklərini pozmaqda davam etməsinə baxmayaraq, Şərt tərəfdaşlıq təşəbbüsündə prioritet kimi nəzərdə tutulan demokratiya, insan hüquqları və söz azadlığı sahəsində fəal dialoq baş tutub. Məzən təqdim edən politoloq elçi məktəb qeyd edib ki, Avropa İttifaqı Azərbaycan arasında intensiv dialoqda ilk sıraları insan hüquqları, əsas azadlıqlar, habelə xarici əlaqələr və tərkəssüz əməkdaşlıq məsələləri tutur. Daha sonra energetika sahəsində regional əməkdaşlıq və energetika məsələləri gəlir. Elinda texnologiyalar sahəsində əməkdaşlıq məsələsi demək olar ki, diqqətdən kənarda qalır. BUN informasiya agentliyinin direktoru Mehman Əliyev Azərbaycanda söz azadlığının vəziyyəti barədə danışarkən hakimiyyətin kütləvi informasiya vasitələri üzərində nəzarətin gücləndiyini qeyd edib. Əliyev həmçinin Riyadın Azərbaycan qözlərin baş redaktoru Enla Fatlavin azad edilməsin tələb edən Avropa institutları və beynəlxalq qeyd edilən prinsipal mövqeyini yüksək qiymətləndirib. Bu ilə olan proqnozlarda xüsusən Avropa İttifaqının Ruslan aracılığı ilə bağlı müzakirə iştirakçılarının fikirləri təklənib. Amma Fridrix Neumann fondunun Cənubi Qafqaz layihə rəhbəri Yelmeyin Pamuk Avropa İnistuanını bütün Avropa ilə bir tutmamağa çağırır. Avropa daha geniş anlaşdır. Azərbaycan bizim hamımıza məhsulun Avropanın bir hissəsidir, deyə Pamuk qeyd edib. <laughs> Naxtivan Muxtar Respublikasının dövlət qurumları jurnalistlərinin informasiya sorğulanacaq cavab vermir. Reportyorların azadlıq və tərkəsin üstün əməkdaşı Rəsul Cəfərov jurnalistlər Naxtivan Muxtar Respublikasında informasiya auditorluq təşəbbüslü mövzusunda araşdırma aparır. Onun sözlərinə görə, bu səbəbdən layihəni başa çatdırmaq və yekun hesabat hazırlamaq mümkün olmur. O qeyd edib ki, layihə çərçivəsində iki hesabat hazırlanması nəzərdə tutulur. Birinci hesabat Noyabrın əvvəllərində hazırlanıb və burada Naftçıvan Muxtar Respublikasının dövlət orqanlarının veb saytlarının o bu məsələ ilə bağlı keçilən monitorinq nəticələri öz əksini tapıb. O, informasiya əldə etmək hüququnun təmin edilmədiyi üçün Naftçıvan Muxtar Respublikasının dövlət orqanlarına qarşı məhkəmə iddiaları qaldırmağa hazırlaşır. İlk növbədə Rəbətə İnformasiya Texnologiyaları Nazirinə qarşı ittiham qaldırılacaq. Belə ki, Nazirlik digər idarələrin veb saytlarının yaradılmasını təmin etmir. İkinci ittiham Nəzarət və Monitorinqsin Ədli Nazirinə qarşı veriləcək. Hazırda məhkəmə iddiyələri hazırlanır deyə Cəfərov qeyd edib. O həmçinin bildirib ki, bu məhkəmə proseslərinin acil vaxtda deyil, Bakıda keçirilməsini vacib sayır. Yanvarın 21-də hüquq müdafiəçisi Vidad İskəndərov, yol verdiyi nöqsanlara görə vəzifəsindən azad edilmiş müstəntiq Aptandil Ağayevin Endən Prokuror sistemdə vəzifə almasına dair reportajların azadlıq və tərkəsinin tutdu mətbuat mərkəzində mətbuat konfransı keçirib. Hüquq müdafiəçisi 2010-cu ilin avqustunə qədər Göyçay rayon prokurorluğunda müstəntiq işlərin Aptandil Ağayevi rəhibat xonudə etdiyi təsdiq edib. Onun sözlərinə görə 19 Noyabrda Göyçay rayon sakini Nərman Ağayevin qızı vəfat edib. Müstəntiq ölümün səbəbinə müəyyən etmək adı ilə məyiti polis gücündən zorla alıb. Sonra ailəsinə qaytarmaq üçün 3000 manat rüşvət tələb edib. Nərman Ağayev isə cəmi 1000 manat pulu olduğunu deyib və pulu verərək qızının məyitini alıb. Bu zaman Aptəndil Ağayev məyitin eskumasiyası olunması haqqında saxta sənəd hazırlayıb. Müdavi İskəndurov bunu da bildirib ki, kökmüş müstəntiq vəzifəsində istintaq etməsinə baxmayaraq, Tərtər rayon prokurorunun başköməkçisi vəzifəsinə təyin edilib. Amma bu əmr ölkə prokurorunun rəsmi saytında əksini tapmır. Gədəb niyyqlanın müdafiə cəmiyyəti həyata keçirdiyi narkotika istifadəçilərinin müdafiəsində alternativ yanaşma və ictimai fikirin formalaşması layihəsinin yekunlarına dair yanvarın 21-də Parkin otelində mətbuat konfransı keçirib. Layihəni Açık Cəmiyyətünsü Yardım Fondu maliyyələşdirib. Layihə Gəncə, Lənkəran, Masallı, Zaqatala, Xaçmaz, Qusar, Sumqayıt yaşayış məntəqələrini əhatə edib. Bu çərçivədə keçirilən tədbirlərə polis, prokurorluq, vətəndaş cəmiyyəti institutlarının təmsilçiləri qatılıblar. Layihə çərçivəsində həbsxanalarda apardığımız monitorinqlər zamanı məhkumların 40%-ə qədər narkotika istifadəsən təşkil etdiyini aşkar etdik. Vətəndaşın başqa cinayəti yoxsa təkçi narkotika istifadəsi olması düzgün deyil. Buna alternativ yanaşma lazımdır. Narkotikadan istifadəyə görə Cinayət Məcəsinə dəcə nəzarət tutan 234.1-ci maddənin tətbiq edilməsi insan hüquqlarının pozulmasıdır. Bu maddə ilə verilən cəzan yüngülləşdirilməlidir, deyə cəmiyyətin sədri Nəbilə Cəfəralı oğlu bildirib. Nazirlər Kabineti yanında narkotik vasitlərə qarşı mübarizə komissiyasının üzvü Araz Əliquliyev narkotika istifadəçiliyinə qarşı mübarizədə hüquq mübarizənə yetərli saymayıb. Bu bəlanın dünyanı təhlükəyə atdığını deyib. 234.1-ci maddənin ləğvinə gəlincə Əliquliyev bunu alternativ olaraq ölkədə tibbi sosial strukturun olmamasını əsas gətirərək bu addımı atmanın zəruri olacağını bəyan xəbərdarlıq edib. Ölkədə minarkamanların sayına gəlincə Daxili İşlər Nazirinin təmsilçisi Tanrıverdi Aidinov bildirir ki, hazırda bu məsələ üzərində iş gedir və yanvarın 18-də bu say açıqlanacaq. Tədbirin sonunda ölkə hökumətinin və parlamentininə adiətən nazirliklərə müraciət ünvanlanan lahiə icraçıları bu qurumlara 24.1-ci maddənin alternativ tədbirlərlə əvəz edilməsini təklif ediblər.